Hamza Samdostlar, bugün maraqlı bir video ilə sizlərin qarşısındayım. Belə ki, karantin müddətində hamının evdə olduğu bir dönəmdə mən həyat evində öz kampımı qurmaq qərarına gəldim. Gördüyünüz kimi çadırı açmışam. Gördüyünüz bu çadırda bir gecə keçirir, uzaq qurub. Nəzərdə yaşamağa çalışacağım, yəni belə deyək. Elə isə çox uzatmadan gəlin keçək videoya. Gəlin evimə qonaq olun. Yəni burada heç bir şey yoxdur, gördüyünüz kimi bəsit çadırdır. Sadəcə digərlərindən fərqli olaraq daha genişdir. Belə demişsə, içəriyə isə çox bir şey doldurmaq düşünmürəm. Sadəcə Azərbaycan dilində onun adı nə idi? Qutulumu deyirlər, ruslar spalin mişok. Azərbaycan dilində nə idi onun adı? Elə Azərbaycan dilində də bilir. Yatmaq mişoku. Nəysə. Və dediyim kimi, yatmaq mişokunu, uyku tulumunu içəri gətirmirəm, çünki hələ var vaxta. Elə isə gəlin gedək odun yığaq biraz kampusun, gecə qaranlıqda qalmayıq. Abi. İzleyen diyecek ki bu neyle kıracaksın bu boyla? Bu neden kıracaksın? Buranı koyarsan. Ne oldu? Gel kameranı tut göstereceğim zaman topal sende. Tut bunu. Nədir? Yaxşıdır. Bu tanik nə edəcəksin? Nə mırtı? Kaçdın mı? Hər şeyi dağıdırsan, he? Söz getdik. O belə qırırlar. Ay, yox, he, onu daşın kötü üstünə qoyurlar. Onu gətir mənə. Bunu əllə deyirəm. Çək. Özünü qırram özünü. Gel sen tut, ben kırım narahatımı. Yok, kıracağım. Sağ, başla. Çok da başlatmışım. Neyse onda, bunu böyle kırırız, aziz tamaşaçılar. Hayatta sağ kalmak verilişini izliyorsunuz ama yani benim verdiğim taktikalara siz saatte bir saatten çok kalan mersiniz. Onu diyebilirim size. Dedi ki, bunlardan yani böyle bir odun yandıracağım. Bu ne kadar gidecek hiç bilmiyorum. Ha neyse, bunu istiyorsan ya kadri yavaşlattır, sürətlendir daha doğrusu. Xoruz belə sənə qarşı çıxıb. Heç bir şey istəyirsən ya sürətləndir kadri. Bunu bir yerdə düzəldək. Dur. Sındırdın ayağımı. Ora git, ora. Buyur. Onda bu bucuna hazır olmayacaq videolar. Niyə? Çünki sabah da video çəkməlisən. O su çəkəcəm də burada qalacam axı. Yaxşıdır. Onu yalandan qırmışdı. Yaxşıdır. Şurada da var gəl. Dəm dəm buranı da qırmışdı. Get götür kameranı gəl. Baba niye yenə qışqırdı? Konuşmanın da səsi gəldi. Allah bilir nə təmiz olacaq. Bir, iki, çəkirsən. Sındır, sındır odunu. Harbi çox odun lazım deyil, saxla. Axşam onu sus qıracam, axşam mən çəkə bilməyəcəm. Hələliklə əsas işıqlıdır, çək. Yaxşıdır, gəl bir kişi at bura. Yaxşıdır, gəl bir kişi at bura. Axşamın olmasını gözlədik və gördüyünüz kimi artıq axşam oldu. Əlimdə kibrit otu yandıracam ki, bütün tonqal yansın. Tonqal deməyə manqalımız. Çünki bunun üstündə səsiska, daha sonra isə nə edəcəm bilmirəm, nəsə edəcəm. Yaxından çək. Söndürdüm.
düşür et olmasa. Ha bu. İndi üst başım hiss iyi basacak ama olsun. Videoya göre bu fedakarlığa değer. Ümumiyyətlə yani kamp macerasına göre buna değer. Bu his hissinin özü de ayrı bilir. Ben donuram. Neyi? Kameranı çek. Get onda şeyle. Aynı bir kapın. Ne koyursa ne sönsün burada üstüne gel nazi yerden. Eyle bu. Gözündüm ben bunu alıştırırım. Söndü getdi. Onu vaxtında üstüne atmaq lazım idi. Her neyse. Texniki xətalara göre üzr istəyirəm. İndi ocağı yandırıb gəlirəm. Və bu da ikinci cəhdimiz. Görək də başımıza ne işe. Davay yan. Yanacaq ve yandı. İstəyirsən fanarı söndür. Aha. Süper alovlandı. Ay yandırdın kameranı. Kes bir yana. Yan fanarı da götürdüm. Üstüne çözü bak da. Koy bir tane bu çöz olsun. Üstüne saçma. Biz arada oturacağız. Bir yer taparıq durmağa qıqaş. Neyse bu yansın çöz olsun. Üstünde çabamızı eləyə, səska çabamızı. Daha sonra da ne eləyək? Mən girim yatım. Səhərdə Arif duran kimi gəl ora. Videonu çək. Okey. Söyüş. Söndür kamerayı. Çək ocağı da. Heç nə. Bu çöz olsun. Üstünde bir dənə yeşil səskalarımızı qoyaq. Mangalla. Mangal nədir? Şiş. Nə donadı? Dana ətimiz olmasa da dana ətindən suxarimiz var. Şiş. Çektim. Sifatim daha görsənir bunlar. Qaranlıqdır deyə, yəni necə deyirlər, limit məhduddur da, yəni şəraitimiz məhduddur. Bir tər çəkirik də. Qeybət eləyirik, Semitska ilə qeybət tay. Bunu çək. Bana saç var. Bak, xayş eləm saç verir, xayş eləm. Saç çək, o dağı saç. Sala bambalı kimi düşünür. Mənə saç çək, belə çək, oddan başlayış. Mənə saç, mənə saç. Oddan. Avuye cizvara patlamış da. Bir özbe oddan qoru, bir də sudan qalan hamısını Allah qoruyacaq. Belə ver, belə ver, belə ver. Deyir, adımı yazın divara, simpatisini avara. Yaşım 14, çəkirəm 4. Hı? Çəkirəm. Şiir sivasın? Yo. Özüm məşhurla kimi çək. O çok palet olur, o biraz aşağı. Na, torkarla. Ben senin üstüne sıtlamasını tamamlayacağım. Işıqlar uzaqda. Yukarıda da bir helikopter. Ama bir saatlik videoda çekirsen, bir saat ərzində sevdika tutmayı sanca. Bunun yeri var. Neyse, qeybət edin, davay danışın. Qeybət deyanda aile daxili qeybətin yanıma düşür. Çok ətlişim. Ama geçer, bəldim. Otaqdan çıxacam. Ömür içində oturub deyir otaqdan çıxacam. Şeylər bu burada video sizlərlə heç kimə bölüşmək olmaz. Gözlərim yandı ya. Burada hər şey prototipdir da abi. Çıxar yiyirsən bala. Atır da. Telefonu da koyur, şaşım odun atır. Götürür bir tane de odun atır. Saç dol çireyga bunu attım sonra. Ne danışsan danış. Ayağımı da soğumu sonra maşallah mangalı çekemmirəm. Tamam çek.
Ortam yandırır. Bir daha sus. Ses kalır buradan her ne kadar görsem mesela. Burada mükemmel bir manzara var. Hatta çözleri burada düşüp ağacın dibine, hala orada da var. Neyse, şimdi ışığını yandırım, ses kalamızı da göstereyim. Sonra bunu mükemmel bir şekilde nuş eləyək. Ondan sonra da Arif məni yola salsın çadıra. Yatım mən çadırda. Bir de səhər görüşərik inşallah. Pişti? Yox. Bu bir şey var. O yoktur. Bu ne deyip, bu ne deyip ya, fırçılık diye. Sen çıkart, damız normal. Vay da boğuldum. Ne ses sendi? Üçü. İçisi yaxşı, yaxşı, içisi asablaşma, asablaşma. Mənim durduğum şərait ama buna. Aa, bu şey üçü ye. Videonu çeşmek için buna. O dördü, ikimiz arasında bölüşersiniz, ikisi, ikisi. Sudan alıp gelin babası. Şey var ya, o 28'de dilenen uşaqlar var, onlara hoşçakalın. Ne sen o? Açacımı atarsan zaten sınarım ha. Ben tanmış oğlanım. Bəli, o yetimi el uzadın. O semiske sitleyerek de olanız. Bəli, siz de masterden alın, master çeyneyin. Hadi bəh-bəhle yiyecek. Karanlık ya. Ağura koyma ya. Qara da bu çöre. Görmürəm. Hoppala, gördün, gördün. Bunu koysam belə. O çeşmədim aslında. Bunu koysam belə bak. Ben de azmışam. Buna bak, özün yiyir. Bizə burada video adıyla özün basıb yiyir, bizə şeylik. Karanlıkla ne işle düşmür? Gözler sadım parıldı. Azalım saçkamız ya sanki. Ha, o görsənir. Ha, ikisi benim idi. Yarda fırlattın. Birini götürdüm. Ha, beş. Bir de, sen burada bir daha satacak. Ağlama. Yaxşı. Niye? Ağlama. O sel. O çıktı. Ay, örüm. Yok, örüm. Yok. Ayakkabıları burada soyunuruz. Sonra giyirik sənim. Buranı çək, şəraitimi çək. İşte bir dənə bunun içine girəcəm, yatacağım. Kameranı verirsen mənə, palatkada söhbət videosu da çəkirəm, yatıram. Sonra gəlib telefonu götürürsən, səhər də duranda çəkirsən məni. Sabahın xeyri buradan deyirəm. Karantin müddətindən bacardığım qədər maksimum sizlərə rəngli bir video, təbiət dolu bir video göstərmək istədim. Video çəkmək istədim daha doğrusu. Həm özüm yaşadım, həm də sizlərə az çox təsvir eləmək istədim olduğum vəziyyəti. İndi saat artıq haradasa təxminən saat, bir dəqiqə, saat 11-dir. Saat 9-da falan oynayacağım. Videonu da yandıraram. Sabahınız xeyir deyib yataram. Yəni məndən bu qədər. Özünüzə yaxşı baxın, səhər görüşmək ümidi ilə yatıram mən. Hamısın sabahı dostlar. Təxminən saat 8-di, yerə bilmirəm 9-du. Hava nəmişdi idi, yağış yağır. Gecə itlərin ulaşması hər nə qədər mən yarımçıq tam qoymasa da yatmağa birtər yata bilmişəm. Saat 8-di. Gedirəm indi evdə yatmağa, çünki donmuşam mən. Yerindən bir səkir desin, yağış yağacaq. Ya da bilməm, şey düşüb. Ümid varam videonu bəyənmişsinizdir. Sağ olun, salamat qalın, özünüzə yaxşı baxın. Mən yatıram, gedirəm evə yatmağa. Ay, bir dondum.